المهدي قادم قادم لا İnsan elə bir məqama çata bilər ki, Allahın yaratdığı hər şeydən yüksək məqama çatar. Bu insan üçündür bu məqam. Bütün mələklər insanın məqamına qibt eləyər. Elə bir ali dərəcəyə çata bilər. İnsanın bu gözü çox həqiqətləri görə bilər, qulağı çox həqiqətləri eşidə bilər. Günahlar bizi qoymur ki, biz bu həqiqətləri görək və o həqiqətləri eşidək. O gün bir məclisdə mən danışdım. Mərhum Ayətullah Əllamə Təbatəbayi. Rəhmətullah əleyh. Qum şəhərində Aşura günüdür, yolla gedir. Bir universitet tələbəsi yaxınlaşır. Əllamə Təbatəbayi də böyük bir fəlsəfə ustadıdır. Ustadı idi. Öz zamanının ən böyük fəlsəfə alimlərindən, müasir elmlərdən xəbərdar olan insanlardan biri idi. O gənc oğlan yaxınlaşır, universitet tələbəsidir, deyir, ağa bir sözüm var, xahişim var. Dedi, buyur. Dedi, siz xahiş edirəm bu məscidlərdə, minbərlərdə danışan ruhaniləri, biraz nəzarət edin, nə istəyirlər, danışırlar onlar. Üzr istəyirəm məclisdən sizdən, ağızlarına gələni danışırlar. Bu tələbə dedi. Əllamə dedi ki, məyər nə danışıblar, nəyi irad tutursam. Deyir, mən Aşura günüdür bugün məscidə getmişdim. Orada bir ruhani minbərdə danışırdı, belə dedi. Dedi, bugün yer, göy, bütün əşyalar İmam Hüseyni ağlayır. Dedi, bu nə avam sözdür. 21-ci əsrdir, elm inkişaf eləyib. Bəşəriyyət aya gedib çıxıb, bu ruhani çıxır minbərdən, deyir ki, yer, göy, İmam Hüseyni ağlayır. Yer, göy necə ağlaya bilər? Əllamə Təbatəbayi dedi ki, sən düz deyirsən, o səhv deyib, gərək elə deməzdi. O da biraz da ürəkləndi, dedi, görürsünüz, mən xahiş edirəm, nəzarət edeyim bunlara. Dedi, yox, o səhv deyib, gərək deyərdi ki, yer göy İmam Hüseynə qan ağlayır. Gərək belə deyərdi. Dedi, necə siz də bunları təsdiqləyirsiniz? Yerdə bir kuzə parçası var idi. Əllamə götürdü onu, dedi, bax bu kuzəyə. Böldü iki yerə, gördü ki, qan axdı, töküldü. Ondan sonra o tələbəyə baxdı, dedi ki, sənin gözün görmür, görmədiyini inkar eləmə. Allah bu gözə istedad verib ki, qəribə şeyləri görsün. Biz günahla o gözün qabağına hicab çəkirik, qoymuruq bu həqiqətləri görməyə. Allah gözü ona görə verməyib bizə ki, maddi əşyaları görək, bir-birimizi görək. Allah bu gözü ona görə verib ki, həqiqəti görək, pərdə arxasını görək. İnsan bir yerə çata bilər ki, onu görə, bir ruhani idi minbərə çıxırdı, deyirdi, mən həmişə minbərə çıxanda İmam Hüseyn ağaya salam verirəm, cavabın eşitməsəm söhbətə başlamıram. Deyirəm, əssəlamu aleykə ya Abu Abdullah desə, aleykə əssəlam, onda bilirəm ki, səlahiyyətim var cəmata söz deməyə. Səslər çoxdur, görməli şeylər çoxdur, biz görə bilmirik. Amma insan yaranıb ki, o həqiqətləri görsün, dünyadan götürsün. İmam zaman görmək üçün Allah gözü bizə verib. Biz təəccüblənirik ki, filan kəs imam zamanı gördü. Təəccüblü budur ki, insan yaşayır, öz imamını görə bilmir. Bu gözün başına nə oyun açmışıqsa, göz işdən düşüb, xarab olub və həqiqəti görə bilmir. İnsan bir məqama çata bilər, Allah buyurur, danışan dili, görən gözü, eşidən qulağı mən olaram. Allah bunu insan barədə deyir. Bugünkü gün biz İmam Zaman ağanın mövludu günü bunun barəsində düşünməliyik ki, niyə ağa zuhur eləmir, onun sualının, bu sualın cavabını özümüzdə axtarmalıyıq, özümüzdə. Mən bu sözü bir neçə dəfə demişəm, bugün də deyib sözümü tamamlayıram. İstəyirik dünya miqyasında bütün dünyaya İmam Zaman hakim olan, hamımızın arzumuz budur. Amma təəssüf ki, qəlb mülkümüzün hakimiyyətini İmam Zamana verməmişik. İstəyirik isə dünyaya İmam Zaman hakim ola, əlbimizin qəlb hökuməti var. O hökumətin ixtiyarını verək ağanın əlinə, ağa bizə rəhbərliyə eləsin təşkiləkimizə. Ağa bizim ürəyimizdə qəribdirsə, bizim ürəyimiz başqa şeylərlə doludur. Ağa qəlbimizin bir küncündə oturub dizini qucaqlayıb qəribdirsə, ürəyimizdə qəribdirsə, dünyaya necə hakim ola bilər? İmam Zaman ağanı gətirən adamlar lazımdır.